Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə sobada qarışıq yemək bişirəcəm. Əvvəlcə sobamızı yandıraq. Soğanlarımızı doğrayaq. Bu yeməyi bişirmək üçün ət, 3 ədəd soğan, 6 ədəd kartof, 2 ədəd acı biber, 3 ədəd şirin biber, 2 ədəd pomidor, 1 ədəd servis üçün göyərti, duz istot. Marketlərdə xüsusi belə bir şey satırlar ki, baxın, belə bir şeydir. Bunun içərisində, yəni 8 ədəd və yaxud da 10 ədəd olan 10 ədəd paket olur içərisində. Baxın, belə bir, indi mən sizə göstərəcəm yenə də. Bunun da içərisində belə bir sim olur ki, yəni paketin sayına uyğun olaraq da belə bir sim olur ki, bu simi paketin içərisində bulayı yığdıqdan sonra bu simlə onun ağzını bağlayırsan. Mən bu arada simeta, tamat və yağımı töşdüyüm ərzaqların içərisində qeyd etmədim bayaqları. Soğanlarımı doğradım. İndi isə biberlərimi, kartoflarımı, pomidorlarımı doğrayacağım. Gördüyünüz kimi soğanlarımı doğradım və bunu üzərinə tökdüm. İndi isə biberlərimi doğrayacağım. Qazımız zəif gəldiyindən, həm də müxtəlif yemək bişirmək istədiyim üçün mən sobada bu yeməyi bişirəcəm sizə. Yoxsa ki, qazda başqa hansı bir yemək bişirədim. İnşallah sabaha qaldı. Biberlərimi doğradım. Artıq biberlərimi də bunun üzərinə əlavə edəcəm. İndi isə acı biberimi doğrayacağım. Bu arada sobamı da 150 dərəcədə qızmağa qoymuşam. İndi birazdan sizə onu da göstərəcəm. Gördüyünüz kimi biberlərimi də doğradım və üzərinə əlavə etdim. İndi isə kartoflarımı doğrayacağım. Kartoflarımı da doğramağa başlayıram artıq. Bu çox qəşəng doğrayır, çox bəzəkli alınır. Siz də bundan istifadə edin. Əmin olun ki, çox qəşəng alınacaq. Artıq gördüyünüz kimi kartoflarımı da doğradım. İndi isə üzərinə əlavə edəcəm. İndi isə pomidorlarımı doğrayacağım. Artıq pomidorlarımı da doğradım. İndi isə əlavə edəcəm. Pomidorlarımı da əlavə etdim. İndi isə duzunu, istodunu, smetanını, tomatını əlavə edəcəm və qarışdıracağım. Gördüyünüz kimi. Biz biraz istodu xoşladığımızdan həm belə istod töktüm içərisində, həm də bu cür istod əlavə etdim. Yəni, içində əlavə etdim. Və əlimlə qarışdıracağım. Əslində, əlcək olmalıdır. Sadəcə, kameranı özüm keçdiyim üçün, yəni əlcək alınmadı. Və hamısını qarışdıracağım. Artıq qarışdırdım. Əziz izləyicilərim, yəni belə də qoyub bişirə bilərsiniz, içərisində bir az su, bir az yağ əlavə etməklə. Amma mən sadəcə olaraq sizə fərqli formasını, yəni kulyovda göstərmək istəyirəm. Belə bir kulyov paketin içərisində bayaq göstərmişdim mən sizə. 8 ədəd kulyov var orada paketin içərisində və belə 8 ədəddə ona uyğun, sayına uyğun belə sim var ağzını bağlamaq üçün. İndi mən birini çıxartdım simlərin və sizə göstərəcəm. Belə çıxır burada. Yəni çıxarıb göstərəcəm sizə. Siz də görün. Görsünüz. Çıxır. Yəni bu çağız buradan çıxdıqdan sonra yəni ağzını klokon bu sim vasitəsilə bağlamaq olur. Yəni hansı tərəf istəsəz sim əyilir. Gördünüz. Baxın. Belə bir simdir. Qarışdırdıqlarım hamısını bu kloka yığacaq. Yığdıqdan sonra sizə yenə də göstərəcəm.
Bu arada karantin vəziyyətdə mənə dəstək olan hər kəsə öz minnətdarlığımı bildirirəm. Kanalıma abone olub və bəyənməyi unutmayın. Gördüyünüz kimi mən yığıram. Baxın, artıq mən kloka yığdım. Yəni bu qədər alındı. İndi isə üzərinə biraz kərə yağı əlavə edəcəm. Bu qədər mənim kərə yağım var. Baxın, bu qədər kərə yağım var. Onu əlavə edəcəm və ağzını bağlayacağım. Baxın, simlə də ağzını bağladım. Belə indi isə bunu yan üstə qoyub belə fason. Gördünüz? İyi bıçaqla dəstəkləyəcəm. Yəni müxtəlif yerlərinə gördüyünüz kimi baxın. Gördünüz? Bunu da qeyd edim ki, hər iki üzünü belə dəstəkləmək lazımdır. Yəni iki üzünə də isti vursun, isti keçsin deyə. Dəstəkləyicidən sonra isə su əlavə edəcəm. Baxın, yarım stəkan suyum var. Bunu əlavə edəcəm. Kim istəsə əgər, yəni isə ki, mən biraz suyunu çox istəyirəm, soyuz olsun və bunu açacağım kuluqda. O zaman biraz suyunu çox əlavə edə bilər. Bir stəkan, bir stəkan yarım əlavə edə bilər. Mən sadəcə olaraq çox sulu xoşlamıram. Öz suyunda istəyirəm bişsin. Və qaba da tökməyəcəm. Yəni onu da servis edəcəm sizə. İnşallah ki, göstərəcəm. İndi isə pekimi göstərmək istəyirəm sizə. Zimmerdi pekimin adı. Bu arada pekimi, yəni digər pekim xarab olduğuna ad günümə mənə peki almışdı. Sağ olsun, onu da alanı demək istəyirəm. Və bunu da qeyd edim ki, pekimi 150 dərəcədə qızdırmışam. Əvvəlcədən qızdırmışam, isti peçdir və belə bir əlgəh vasitəsilə qalın olmalıdır əlgəh, əlimə keçirdək. Yəni hazırladığım peçi açaq, hazırladığım qoyuram, baxın belə, gördünüz, qoydum. Bir saat gözləyəcəyik və bir saatdan sonra artıq yeməyimiz hazırdır. İnşallah ki, siz də eləyəcəksiniz və daha gözəl alınacaq. Rəylərinizi, abunə olmanızı və bəyənmələrinizi unutmayın, əziz izləyicilərim. Bu mənim üçün çox vacibdir. Artıq sevdiyiniz üçün göyətlərimdə doğramağa başlayıram. Əgər ki, xoşunuza gəlsə, gələcək hesablarımda inşallah toyuqla da bunu sizə edəcəm. Yəni, fərqli-fərqli hesablar edəcəm. Özünüz görəcəksiniz, heç kəsdə olmayan bir hesab. Yəni, çox insan bilmir. Ona görə də istəyərdim ki, təzə ailə quranlar və bilməyən insanlar kimin nə sualı varsa, nəyi öyrənmək istəyirsə, nəyi demək istəyirsə, yəni yaza bilər, narahat olmasın. Heç nədən incimə əvvəlcədən baxdığınız üçün öz minnətdarlığımı bildirirəm, cürətlərimi doğruyuram. Artıq cürətlərimi də gördüyünüz kimi doğradım. İndi birazdan bişsin, servis edəcəm sizə. Sobada bişmə hissəsini bir daha sizə göstərmək istəyirəm. Deməli, zinfir peçidir məndə. O yüzden bu peçi göstərəcəm sizə. Yəni, 90 dərəcəyə qədər qaldırmışam. Görürsünüz, gördüyünüz kimi 150 dərəcədir bişmə. Və alt üst. Eyni zamanda. Burada da, yəni ortada durur bu dəmir. Amma mən onu aşağı saldırdım və aşağıda durarkən soba qabını qoymaq lazımdır ki, altı da, üstü də daha yaxşı bişsin. Yəni ortaya qoyanda üstü qızarır, üst qızğın olduğundan, yəni yaxşı bişmir. O yüzden alta qoymaq lazımdır və belə bişirmək lazımdır gördüyünüz kimi. İnşallah ki, bişməsini gözləyək. Artıq gördüyünüz kimi bişməyə başlayıb. Mən indi bişmə formasını da sizə göstərəcəm. Baxın, gördünüz, qızarır, eşeğe alınır. Birazdan mən servis edəcəm. Əziz izləyicilərim, bunu digər üzünə çevirmək lazımdır ki, digər üzü də pişsin. Baxın, belə çevirəcəm. Digər üzü də qızarsın. Mən biraz qızarmış başlayıram. Ona görə digər üzünə də çevirəcəm, digər üzü də qızaracaq. Çevirdim, digər üzünə də.
İndisi biraz da sobada koyup saxlayacağım. Gördünüz? Əziz izləyicilərim, gördüyünüz kimi pişib. Baxın. Görünür güzəldir. İndisi sevz edəcəm sizə. Artıq yeməyimiz hazırdır. Baxın, görün nə gözəl alınıb. Görün nə gözəldir, baxın. Çox qəşəng alınıb. Çox da dadlıdır. Yəni, super. Siz də bişirin. Hər kəsə nuş olsun. Çox qəşəng alınıb.